الله الحمد لله والصلاة والسلام على رسول الله أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد كهف سورة 54 56 آيات الله تعالى buyurur ولقد صرفنا في هذا القرآن للناس من كل مثل وَكَانَ الْاِنْسَانُ اَكْثَرَ شَيْءٍ جَدَلًا Biz bu Quranda insanlar üçün cürbəcür məsələlər çəkdik. İnsan isə bütün məxluqat içərisində ən çox mübahisə edəndir. İbn-i Kəsir Rahimullah deyir ki, يَقُولُ تَعَالَى وَلَقَدْ بَيَّنَّا لِلنَّاسِ فِي هَذَا الْقُرْآنِ وَوَضَّحْنَا لَهُمْ الْأُمُورِ وَفَصَّلْنَاهَا Allah Teala buyurur ki, biz bu Qur'anda insanlar üçün bəyan etdik, işləri izah etdik, müfəssəl şəkildə aydınlaşdırdıq ki, كَيْ لَا يَضِلُّ عَنِ الْحَقِّ Haqdan azmasınlar, وَيَخْرُجُ عَنْ طَرِيقِ الْهُدَى Və hidayət yolundan çıxmasınlar. وَمَعَ هَذَا الْبَيَانِ وَهَذَا الْفُرْقَانِ الْإِنسَانُ كَثِيرُ الْمُجَادَلَةِ وَالْمُخَاصَمَةِ وَالْمُعَارَضَةِ لِلْحَقِّ بِالْبَاطِلِ Yəni, bu qədər bəyanla yanaşı, haqqı batildən ayırt edən dəlillərlə yanaşı, insan haqqa qarşı batillə mübahisə edən və haqqa qarşı çıxandır. إِلَّا مَنْ هَدَى اللَّهُ وَبَصَّرَهُ لِطَرِيقِ النَّجَاةِ Allah Teala'nın hidayət etdiyi, doğru yolu göstərdiyi və nicat yolunu göstərdiyi kimsədən başqa. Rəval İmam Əhməd ən Əli ibn Əbi Talib radiyallahu ta'ala anhu ənə Rasulallah sallallahu aleyhi və səlləmə daraqahu və Fatimətə bintə Rasulillahi sallallahu aleyhi və səlləm leylə. İmam Əhməd rahiməullah Rəvayət edir Əli İbn Əbi Talib radiyallahu anhudan. Peyğəmbər sallallahu aleyhi və səlləm bir gecə özü ilə Fatimənin qapısını döyür. Fəqalə ələ tusalliyən və buyurur ki, siz namaz qılmırsınız mı? Yəni, gecə namazını qılmırsınız mı? Fəqultu ya Rasulallah innəmə ənfusunə biyədilləh Və mən də dedim ki, ey Allahın elçisi, bizim canımız Allahın əlindədir. فَإِذَا شَاءً يَبْعَثَنَا بَعَثَنَا İstəsə bizi qaldırmaq, qaldırar. فَانْصَرَفَا حِينَ قُلْتُ ذَلِك Mən bunu dediyim zaman Peyğəmbər sallallahu aleyhi və səlləm çönərək getməyə başlayır. وَلَمْ يَرْجِعْ إِلَيَّ شَيْئًا Mənə heç nə demir. ثُمَّ سَمِعْتُهُ وَهُوَ مُوَلِّنْ يَضْرِبُ فَخِذَا Sonra işittim ki, arxa çevirərək getdiyi zaman əlini ayağına vuraraq deyir ki, وَكَانَ الْاِنْسَانُ اَكْثَرَ شَيْءٍ جَدَلًا Yəni, bu ayəni oxuyur. Yəni, insan ən çox mübahisə edəndir. Yəni, bu hədis Buxari və Müslümdə keçmişdir. Bundan sonra Xalid Osman həfizəullah buyurur ki, Allah-u Teala'nın sözü və biz Quranda cürbəcür misallar çəkdik. يَعْنِ بَيَّنَّ وَاَوْضَحْنَ وَنَوَّعْنَا وَكَرَّرْنَا Yəni, biz bu Quranda cürbəcür, növbənöv izahlar verdik, təkrar-təkrar. لِنَّاسِ مِنْ كُلِّ مَثَل Yəni, insanlar üçün hər bir misalı çəkdik və burada misal deyildiyi zaman, məsəl deyildiyi zaman və burada nəzərdə tutulan məna deməkdir. Yəni, mənaları yəni izah etdik. Çünki misal sözü istifadə olunur, amma bir neçə mənaya gəlir. Lakin yumkün ən yuqal sarrafna fi hədəl Qur'an linnəsi min kulli məthəl ey min kulli mə'nən huvə kəlməthəli fi qarabətihi və hüsnihi Yəni, biz burada Qur'anda hər bir misalı çəkdik, yəni hər bir mənanı verdik, yəni hər bir mənanı izah etdik, yəni və burada izah verilən, izah olunan mənalar qəribəliyində və gözəlliyində misal kimidir. Məsəl kimidir. Sarrafna fi hədəl Qur'an linnəsi min kulli məfəl. Yəni, biz bu Qur'anda insanlar üçün növbə-növ, cür-bə-cür misallar çəkdik. Yəni, misal deyildiyi zaman, misal oxşarını, bənzərini çəkməklə bəyan
etməkdir, izah verməkdir. Yəni, ümumiyyətlə, ədiblər bəyan əhli deyirlər ki, misal nə deməkdir? Misal, yəni, hissi müşahidə olunan bir şeyi misal çəkməklə mənəvi bir şeyi başa salmaqdır, yəni izah etməkdir. Amma burada nəzərdə tutulan misal sözündən, yəni Allah Taalanın mənaları izah etməsidir. Müxtəlif formalarda təkrar-təkrar belə ki, yəni haqqda heç bir şübhə, qaranlıq yer qalmamasıdır. Yəni o misallar nəzərdə tutulmur və buradakı məsal deyildi zaman mənaların izah olunmasıdır. Və qavluhu və kənəl insanu əksəra şeyin cədələ və insan ən çox mübahisə edəndir. Yəni insan yəni mübahisə edərək, yəni mübahisəni çoxaldandır. Yəni etdiyi danışıqları çox vaxt mübahisəyə aparandır. Və kəsirun min əhli ilm yəqulun hədə min əl-am əl-murad bihi əl-xusus. Və bir çox elm əhli deyir ki, və insan deyildiyi zaman bu ümumilikdir, amma nəzərdə tutulan isə xüsusi məna nəzərdə tutulur və insandan burada nəzərdə tutulan kafirdir. Qalu yədullu alə dəlikə və buna da dəlalət edən Allah Taalanın bundan sonra zikr etdiyidir. Və ləqad sarrafnə fi hədəl Qur'ani min kulli məfəl. Yəni, biz bu Qur'anda müxtəlif cür-cür və cür misallar çəkdik. Fəl kafir huvəlləzi yücədül bi hədil qada. Yəni, bu kimi məsələlərdə mübahisə edən, təkəbbürlük edən və bunları rədd edən, qabul etməyən iman, tövhid və ahirət məsələləridir, öləndən sonra dirilməkdir, vəhidir, peyğəmbərlikdir, bu məsələləri qabul etməyən kafirdir. Yəni, bu insan deyildiyi zaman nəzərdə tutulan, yəni, əsas nəzərdə tutulan kafir insandır. Thumma minəl əyəti ilə tədullu alə hədə qavluhu təbarəkə və tealə və həmçinin buna dəlalət edən, insandan burada nəzərdə tutulan kafir olmasına, kafir insan olmasına dəlalət edən və yücədilu ləzini kəfəru bil batil il yudhidu bihil haqq. Yəni, növbəti ayələrdir ki, yəni, kafirlər batillə mübahisə edirlər ki, haqqı yuxa çıxartmaq üçün, haqqı iptal etmək üçün, zəiflətmək üçün. Və nəhv dəlikə minəl əyət dəllə alə hədəl mənə ənə həuləl kuffar yücədilunə mücədələtən yəqsidunə bihə iptal haqq. Və buna oxşar digər ayələr də vardır ki, yəni kafirlər yəni mübahisə edirlər haqqı iptal etmək üçün, haqqı zəiflətmək üçün. Və batilə yardım etmək üçün. Və in kan hada huwa al-murad wa anna al-aya fi jidal kafirin. Və yəni bu ayə nəzərdə tutulan kafirlərin mübahisə etməsi haqqındadır. Və kan al-insan və insan deyilir zaman insan mübahisə edəndir. Ey al-kafiru fa inna hada la yamna min isti'mal al-umum. Deməli kafir barəsində olsa da, yəni bu ümumiliyində istifadə olunmasına da mani olmur. Və kənəl insan bihəythu inna dəlik yastuq aləl insan min həythu huva fi kəsrəti mücadələtihi səvən kəni yücədil fil imən av yücədil fil qeyrihi və yədul alə dəlik hədith Ali ibn Əbi Talib radiyallahu anhu və buna görə də əgər kafir barəsində olsa da və insan deyildiyi zaman və buna münasiblik, uyğunluq varsa insanın mübahisə etməsinə istəyir, iman məsələlərində olsun və yaxud da digər məsələlərdə yəni mübahisə etməsi, yəni bu ümumiliyə daxil olursa və bunun istifadə olunması, yəni icazəlidir. Buna da dəlalət edən Əmən Əli radiyallahu anhunun öndə keçən hədisidir. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləm Əli radiyallahu anh o sözləri dedikdən sonra əlini buduna, ayağına vuraraq deyir ki, və kənəl insanu əksəra şeyin cədələ və insan yəni çox mübahisə edəndir. Fə idə qilə inə siyaqıl ayə fil kafə yəkun Nəbi sallallahu aleyhi və səlləm qad istəmələ fil əam. Əgər deyilsə ki, yəni bu ayənin gəlişi kafir haqqındadır və Peyğəmbər sallallahu aleyhi və səlləm daha əhatəli ümum mənada istifadə etmişdir. Mimmə yədul aleyh zahirul ləfz, yəni ləfzin zahirinin dəlalət etdiyi formada istifadə etmişdir. Həvəccə dəlikə fi mə vəqə ilə Ali radiyallahu anhu və dəlikə fi cevabi və raddi ənə hədə minəl cidəl və bunu da Ali radiyallahu anhu o sözləri dedikdən sonra cavab qaytardığı zaman yəni bu ayəni gətirmişdir insan həqiqətən də çox mübahisə edəndir.
وظاهر اللفظ العموم فيمكن أن يؤخذ هذا العموم ويجرى هذا اللفظ على كل ما يصدق عليه من جهة عمومه ما اللفظين عموميه يعني ظاهرا götürülebilir və zahirən uyğun gələn yerdə, yəni istifadə olunması, yəni icazəli olur. Kəmə səbəqə fi əmsilət mütənəvvə, necə ki, müxtəlif misallarda bu keçmişdir. Misal olaraq, Ənbiya surəsi 104-cü ayədə Allah təala buyurur, Kəmə bədənə əvvələ xəlqin nu'idu. Necə ki, biz yaradılışı ilk dəfə yoxdan yaratdığımız kimi qaytararaq əvvəlki halına salacağıq. Əvvəlki halına qaytaracaq. Yəni, ilk dəfə yoxdan yaratdığımız kimi yenidən dirildəcəyik. Və Peyğəmbər s.ə.v. bu ayəni oxuduğu zaman insanların qiyamət günü, ayaq yalın, çılpaq və sünnət olunmadığı formada həşr olunmasını zikr etmişdir. Amma baxmayaraq ki, bu ayənin gəlişi, yaradılışın yenidən qaytarılması, yəni dirilməsi haqqındadır. Fil ihticad bin nəşətül ula alən nəşəti thəniyə, yəni ilk yaradılışla ikinci yaradılışa dəlil gətirilmək haqqındadır və bu da Quranda məşhur üslublardan biridir. Yəni Allah Teala yəni ilk yoxdan yaradılışı yenidən qaytarmağa dəlil gətirir. Əgər Allah Teala yəni bir şeyi yoxdan yaradıbsa, ikinci onu qaytarmaq Allah üçün daha asandır. Fəyuxad min zahir lafz. Deməli, lafzın zahirinin dəlalət etdiyinə də onu yəni istifadə etməyin caiz olmasını bildirir. Və həmçinin Nəhl surəsi 43-cü ayədə Allah Teala buyurur ki: "Fəsəlu əhlə zikri in kuntum la ta'lamun." Əgər siz bilmirsinizsə, yəni zikr əhlindən, elm əhlindən, bilənlərdən soruşun. Yəni bu ayənin əsas gəlişi nə haqqındadır? Kitab əhlinə qayıtma haqqındadır. Kitab əhlinə. Əllədinə ya'rifuna kutuba nubuvat fəsəluhum. Yəni o kimsələr ki, o kitab barəsində onların elmləri var, peyğəmbərlər barəsində, peyğəmbərlik barəsində onların elmi var. Fəsəluhum an hada in kuntum la ta'lamun bihi. Əgər siz bunu bilmirsinizsə, bu haqqda onlardan, kitab verilənlərdən soruşun. Və ta'rifun an ma ca'a bihi rasul sallallahu əleyhi və səlləm haqq. Və bununla biləcəksiniz ki, peyğəmbər sallallahu əleyhi və səlləmin gətirdiyi haqqdır. Amma ayənin zahirinə biz baxdığımız zaman, yəni ixtisas əhlinə də qayıtma haqqında bu ayəni istifadə edə bilirik. Yəni onlardan soruşma haqqında hər hansı bir məsələdə olsun, fəndə olsun, sənətdə olsun. Fəsəl əhlə dikri in kuntum la ta'lamun, yəni bilmədiyiniz zaman, bilmirsinizsə elm əhlindən, zikr əhlindən soruşun. Yəni fətva məsələsində alimlərə qayıdın. Yəni hər hansı bir peşədə, sənət məsələsində o sənəti bilənə, sənətkara qayıdın. وَالْجَدَلْ ف۪ي قَوْلِهِ Və bundan sonra bu ayədə keçən cədəl sözü nəzərdə tutulan məzəmmətdir. Yəni o mübahisə, o insan çox mübahisə edəndir. Yəni mübahisənin məzəmmət olunmasını bildirir. Yəni Quranda çox yerdə mübahisənin məzəmmət olunmasını, pislənməsini bildirir. Nəyə görə? Ona görə ki, mübahisə zamanı yəni insan öz nəfsi üçün, yəni nəfs ortaya girir və nəfsi üçün intiqam almaq, nəfsinə yardım etmək istəkləri ortaya çıxır. وَمَا يَقَوْ بِسَبَبَذَلِكِ مِنْ اُمُونَ لَا تَخْفَى Və bundan başqa gizli qalmayan işlər bunun səbəbi ilə ortaya çıxır. وَغَالِبُ مَا وَرَدَ فِي الْقُرْآنِ مِنْ ذِكْرِ الْجِدَى فَإِنَّمَ هُوَ عَلَى سَبِيلِ الذَّمْ Yəni, Quranda varid olan mübahisənin, yəni zikr olunması çox vaxt məzəmmət üslubunda gəlmişdir. Yəni, məzəmmət olunur, mübahisə pislənir bəzi az yerlərdən başqa. Necə ki, Nəhl surəsi 125-ci ayədə Allah təala buyurur: "Və la tucadu əhləl-kitab illə billəti hiyə əhsən." Yəni siz kitab əhli ilə yalnız gözəl formada mübahisə edin. "Və cadilhum billəti əhyə əhsən." Və onlarla gözəl formada mübahisə edin. Deməli, fəhuvə muqayyədun bihələ. Deməli, mübahisə gözəl formada olmalı, çünki mübahisəni çox vaxt nəfs qəbul eləmir və ona görə ora gözəllik əlavə olunmalıdır ki, qarşı tərəfdən qəbul olunsun. Bu aslı məna yədül alə hədə fi kələmil ərəb. Heyt qila innahu ma'khudun min al-jidal wa hiya al-ardu as-salba. Və bu sözün də əsl mənası ərəb dilində buna qayıdır. Belə ki, cidalə sözünün əsli, yəni bərk yer deməkdir. Bərk yer. Və
Və bundan sonra 55-56-cı ayələr Allah Teala buyurur: "Və mə mənə'an nəsə ən yu'minu iz cəəhumul hudə və yəstəğfiru rabbəhum illə ən tə'tiyəhum sünnətul əvvəlinə əv yətiyəhumul əzəbu qubulə." İnsanlara doğru yol göstərən bir rəhbər, peyğəmbər, Allah kəlamı gəldiyi zaman ona iman gətirməyə və Rəbbindən bağışlanmalarını diləməyə mani olan şey yalnız əvvəlkilərin başına gələnlərin, adətimiz üzrə əvvəlki ümmətləri düçar etdiyimiz müsibətlərin onların da başına gəlməsini, yaxud da gözləri baxa-baxa əzabın gəlib onlara yetişməsini gözləmələridir. وَمَا نُرْسِلُ الْمُرْسَلِينَ إِلَّا مُبَشِّرِينَ وَمُنْذِرِينَ وَيُجَادِلُ الَّذِينَ كَفَرُوا بِالْبَاطِلِ لِيُدْحِضُوا بِهِ الْحَقَّ وَاتَّخَذُوا آيَاتِي وَمَا أُنْذِرُوا هُزُوًا Biz peyğəmbərləri yalnız möminlərə cənnətlə müjdə verənlər və kafirləri cəhənnəm əzabı ilə qorxudanlar sifəti ilə göndərdik. Kafirlər isə batil sözləri ilə haqqı, Qur'anı yalana çıxartmaq məqsədi ilə mübahisə aparırlar. Onlar mənim ayələrimi və Peyğəmbər vasitəsi ilə qorxudulduqları əzabı məsxərəyə qoyurlar. İbn-i Kəsir Rahiməullah buyurur ki, yuxbiru tealə ən təmarrudil kəfarati fi qadimiz zəmən və hədifihi. Allah Teala kafirlərin həm keçmişdə və həm də indiki zamanda inadkarlığı haqqında xəbər verir. Və təkzibin bil haqqil beyni zahir və onların açıq aydın haqqı təkzib etmələrini bəyan xəbər verir. Ma mə yüşəhidunə minəl əyəti və dəlalətil vadihət, halbuki onlar açıq aydın dəlilləri, ayətləri, möcüzələri müşahidə edirlər. Və ənəhu mə mənəhu min ittibai zəlikə illə tələbuhum ən yüşəhidul əzəbə ləzi vəidu bihi əyənən. Onların buna, yəni haqqa tabi olmalarına mani olan əzabı müşahidə etmələrini istəmələri olmuşdur. Hansı ki, onlara vəd olunan əzabın açıq aydın gözləri ilə görməyi istəməkləri olmuşdur. Necə ki, onlar öz peyğəmbərlərinə demişdilər, Şüara surəsi 187-ci ayədə, Fəəsqit aleynə kisəfən minəssəmək inkuntə minəssadiqin, əgər sən doğru danışanlardansansa, bizə göydən bir parça indir. Və başqaları isə demişlər ki, Ənkabd 29-cu ayədə, İtinə bi əzəb illəhi inkuntə minəssadiqin. Əgər doğru danışanlardansansa, bizə Allahın əzabını gətir. Və Qureyş isə belə demişdir, Ənfər surəsi 32-ci ayədə, Allahümə inkənə həzə huvəl haqqə min indik, fəəmtir aleynə hicarətən minəssəmə, əv itinə bi əzəbin əlim. Allahım, əgər bu sənin tərəfindən bir haqdırsa, bizim üzərimizə göydən daş indir, daş yağdır. Və yaxud da bizə ağırdıcı əzabı gətir. Hicr surəsi 6-7-ci ayələrdə isə وَقَالُوا يَا أَيُّهَا الَّذِي نُزِّلَ عَلَيْهِ الذِّكْرُ إِنَّكَ لَمَجْنُونَ لَوْ مَا تَأْتِينَا بِالْمَلَائِكَةِ اِنْ كُنْتَ مِنَ الصَّادِقِينَ Və onlar dedilər ki, ey zikir, vəhi nazil olunan kimsə, axı sən dəli divanəsən. Əgər doğru danışansansa, yəni mələkləri bizə gətir də, gətirsənə. İlə qeyd dəlikə minəl əyəti dəllə alə dəlik və bundan başqa buna dəlalət edən digər ayələr də vardır. Thümmə qalə illə ən təətiyəhum sünnətul əvvəlin. Yəni onların yəni qəbul etməsinə və bağışlanma diləməsinə mani olan əvvəlkilərin sünnəsidir. Yəni əvvəlkilərin başına gələn əzabın onların başına gəlməsidir. Emin qəşəyənəhim bil əzəb və axrihim ən axirihim. Əzabın onları bürüməsi və onların axırıncısına qədər əzabın onları yaxalamasıdır. Əv yətiyəhumul əzəbu qubulə. Nə deməkdir? Yarawnahu ayanan muwajahatan wa muqabalatan. Və yaxud da əzabı gözləri ilə baxdıqları halda, gözləri ilə baxa-baxa əzabın gəlib onlara yetişməsini gözləmələridir.
Sonra Allah Teala buyuruyor: "Ve mâ nursilul murselîne illâ mübeşşirîne ve munzirîn." Yəni biz rasulları müjdə verən və qorxudan olaraq göndərdik. Ey qabləl əzəbi mübəşşirinə mən saddaqahum və əmənə bihim, əzabdan əvvəl təsdiq edənləri və iman gətirənləri müjdəliyən olaraq göndəririk. Və mündirinə mən kəzzəbəhum və xaləfəhum, və təkzib edənləri və müxalif olanları isə, qarşı çıxanları isə qorxudan olaraq göndəririk. Yəni, peyğəmbərləri göndəririk ki, yalan sayanları, qarşı çıxanları qorxusun Allahın əzabı ilə. Thumma axbar anil kuffar bi annahum yujadiluna bil batil, və bundan sonra Allah Teala xəbər verir ki, kafirlər batillə mübahisə edirlər. Liyudhidu bihi, liyudifu bihi, yəni haqqı zəiflətmək üçün. Liyudhidu, liyudifu bihi haqqı alladhi ja'atuhum bihi rusul, rasulların gətirdiyi haqqı zəiflətmək üçün. Və leysə zalika bihasilin lahum, və bu da onlara hasil olmayacaqdır. Vattaxadu ayati və ma unziru huzuva, onlar mənim ayətlərimi və onların qorxudulduqları əzabı məsxərəyə qoydular, ələ saldılar. İttaxadul hucac vəl barahin və xavariqil adət əlləti bu'itə bihər rusul və mən undaruhum və xavvafun bihi minəl əzəb. Yəni onlar dəlilləri, bürhanları və xaliqul adələri, hansı ki rasullar onlarla göndərilmişdir və onların qorxutduğu, çəkindirdiyi əzabı onlar məsxərəyə qoydular. Huzuvan sözünün mənası, ey səxiru minhum fi dəlikə, bu işdə onları ələ saldılar, məsxərəyə qoydular. Və huvə əşəddu ət-təkzibə, bu da təkzibin, yalan saymağın daha şiddətli formasıdır. Və bundan sonra Şeyx Xalid Osman Həfizəullah buyurur ki: "Və mə mənə'an nəsə ən yu'minu id cəəhumul hudə və yəstəğfiru rabbəhum illə ən təətiyəhum sünnətul əvvəlinə əv yəətiyəhumul əzəbu qubulə." İnsanlara doğru yol göstərən bir rəhbər, peyğəmbər Allah kəlamı gəldiyi zaman ona iman gətirməyə və Rəbbindən bağışlanmalarını diləməyə mani olan şey yalnız əvvəlkilərin başına gələnlərin, adətimiz üzrə əvvəlki ümmətləri döyüşər etdiyimiz müsibətlərin onların da başına gəlməsini, yaxud da gözləri baxa-baxa əzabın gəlib onlara yetişməsini gözləmələridir. Və başqa ayda Allah Teala buyurur: "İllə ən qalu əbəəsallahu bəşərən rasulə." Onlar dedilər ki, yəni Allah bəşərdən elçi mi göndərmişdir insandan? Fəhədə fil məni'il ədi ənəhum istəğrabu keyfə yəkunu ar-rasulu bəşəri və lə yəkunu mələkəni. Onlar elə bir ki, təəccüblənmişlər və bunu qəribə görmüşlər ki, necə ola bilər ki, bəşərdən peyğəmbər olsun, rasul olsun və mələk olmasın. Fəhunə fi hədil əyə, və bu ayədə də illə ən qalu, yəni həqiqətən onlara mani olan illə ən təətiyəhum sünnətül əvvəlinə əv yəətiyəhumul əzəbu qubulə. Bu da həqiqi maniyə, əvvəlkilərin başına gələn əzabın gəlməsi və yaxud da əzaba baxa-baxa onların əzaba düşər olması oldu. İllə ən təətiyəhum sünnətül əvvəlin, yəni əvvəlkilərin başına gələn, yəni onları kökündən qoparan, yəni hamısını məhv edən bir əzabın gəlməsi. Necə ki Allah Teala bundan sonra buyurur: "Və tilkəl qura əhləknəhum ləmmə zaləmu." O məmləkətləri biz məhv etdik zülm etdikləri zaman. Zülm etdiklərinə görə zülm etdikləri zaman onları məhv etdi. Səmud qövmü, Ad qövmü və Lut qövmü və Allah Teala onları məhv etmişdir və onları sonuncusuna qədər həlak etmişdir. İllə ən təətiyəm sünnətul əvvəlin, yəni əvvəlkilərin sünnəsi, yəni Allah-u Teala'nın rasulları təkzib edənlər üzərində qoyduğu bir yoldur onların məhv olunması. Əv yəətiyəhumul əzəbu qubulə, və yaxud onlar açıq-aşkar əzabı gördükləri zaman məhv olması, yəni gözləri baxa-baxa. Necə ki, İbn-i Kəsir Rahimullah deyir ki, yaravnəhu ayanən müvacihətən və müqabələ. Elə bir ki, onlar əzabı, yəni açıq-aşkarda gözləri baxa-baxa, yəni görmüşlər. Və hədil əyə fihə qiraətən, bu ayədə iki qiraət vardır: qubulən və bir də qibələn. Qubulən,
qibələn. Yəni burada şeyx buyurur ki, qibələn qiraəti daha çox İbn Kəsir rahimehullah dediyinə uyğun gəlir açıq-açıq, amma qubulən damma ilə isə yəni ayrı-ayrı, yəni bir-birinin ardınca gələn, yəni əzablar, yəni onların iman gətirməsinə maneə olmuşdur. Və cədəlu bil batil yudhidu bil haqq, onlar batillə mübahisə elədilər haqqı yoxa çıxarmaq üçün, yudhifu bil haqq, yəni haqqı zəiflətmək üçün, ey yubtiluhu, yəni haqqı iptal etmək üçün. Çünki dah sözünün mənası sürüşmək mənasına götürüb. Əlləri ilə tətbutu aleyl aqdəm, yəni ayaqların sabit olmadığı bir yerə deyilir, zələqa. Yuqalu lehu zəliqa tənzəliqu. Liyadhudu ey liyubtilu. Yəni haqqı, yəni batil etmək üçün. Və cədəlu bil batil liyudhidu bil haqqa. Onlar batillə mübahisə elədilər haqqı zəiflətmək, haqqı yoxa çıxartmaq, haqqı iptal etmək üçün. Və hədə fil kələm alə cədəl ənə qalibə yəkunu bi hədil məthəbə və li hədə cəalə səbili dən fi əkthər mübadiyə. Və bu da mübahisə haqqında gələn sözdür və mübahisənin, cidəlin çoxusu yəni bu dərəcədə gəlmişdir. Yəni, çox yerdə mübahisə etmək məzəmmət olunur, pislənir. Yəni, bəzi yerlər istisnadır. Çox yerdə yəni, mübahisə yaxşı hal sayılmır. Bununla kifayətlənir. Allah təala şifa edənəsin. Və sallallahu aleyhi nəbiyyə Muhammed və alə alihi.